kimin ağrıyır canı? Bol çay içsin Mercan'ı. Min bir derdin dermanı çay çay çay. Min bir derdin dermanı çay çay çay. Armudu istekanda. Azərbaycanda çay mədəniyyətinin özünə məxsus xüsusiyyətləri var. Onun tarixinin dəqiqliyi haqqında elə tam məlumata malik deyilik. İpək yolu üzərində yerləşən Azərbaycan ərazisində çox güman ki, çayla tanışlıq var idi. Ola bilsin ki, Monqol yürüşləri zamanı olub, amma o kütləvi şəkildə yayılmayıb. Səfəvilər dövründə çaydan əsasən saray əhli içki kimi istifadə edirdi. Eyni zamanda təbiblər ondan bəzi xəstəliklərdə müalicə kimi istifadə etdiyi üçün xalq təbabətində də geniş yayılan vasitə olub. Uzaq keçmişdə çay qidalanma sisteminə daxil deyildi. 16-cı əsr mənbələrində çaydan istifadə olunmasına, çayxanaların, xətayxanaların varlığı haqqında həm yazılı, həm də memuar mənbələrdə rast gəlinir. Ədəbiyyatımızda Seyid Həmzə Nigarinin Çaynamə əsəri, Cəlil Məmməd Qulzadənin Çay Dəzgahı əsəri və bu əsərlərdə çay süfrəsinə, çay ilə bağlı qabların adlarının çəkilməsinə və təqdimat məsələlərinə toxunulmasına onu göstərir ki, 19-cu əsrdə çay mədəniyyəti həqiqətən də tamamilə formalaşmışdı. Azərbaycan çay mədəniyyəti onun əkilməsindən süfrəyə verilməsinə qədər olan bütün prosesləri əhatə edir. Bol yağış və istilik sevən bu bitki əsasən rütubətli və subtropik iqlimə malik Lənkəran, Astara, Masallı və Zaqatala kimi ərazilərdə əkilib becərilir. Dünya xalqlarından fərqli olaraq bizdə çay hazırlamaq üçün ikili çaydandan, dəm və su çayniklərindən istifadə olunur. Armudu stəkanda qəndi çaya batırıb içmək, dişləyib içmək, bütün bunlar hamısı Azərbaycan çay mədəniyyətinin özünə məxsusluğundan xəbər verir. Xalq arasında çaylara müxtəlif adlar da qoyulur. Xoruz quyruğu, pürrəngi, məxməri və şahlar kimi müxtəlif adlar. Azərbaycanda çay mədəniyyətinin formalaşmasında şirniyyatın da çox böyük rolu var. Elçiliyə gələrkən şirin çayın verilməsi, yas mərasimlərində halva çayın verilməsi, və bütün bunlar eyni zamanda çayın Azərbaycanda qonaqpərvərliyin ən böyük rəmzinə çevrilməsindən xəbər verir. Azərbaycanda çay mədəniyyəti 2022-ci ildə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Azərbaycan xalqının milli mənəvi dəyərlərinə sadiqliyi ondan xəbər verir ki, Azərbaycanda çay mədəniyyəti hələ uzun əsrlər boyu yaşayacaq və öz ənənələrini qoruyub saxlayacaq.